Salam, sizinlə Aqil Rəhimovdur. Bugün biz Fətəli xan Xoşki küçəsi ilə Ağanəmətəlla küçəsinin kəşməsində dayanmışıq. Və bugün biz sürücülərin bu yol ayrıcının keçmə qaydalarından danışacağıq. Nə görürük biz? Biz svetoforu görürük. İlk baxışdan burada heç bir üstünlüyün nişanları yoxdur. Amma gəlin yaxın gedək. Sürücülər gərək burada diqqətli olsunlar. Biz burada görürük ki, üstünlüyün nişanlarından baş yol işarəsi var və aşağıda löhvəcik var. Yəni baş yolun istiqaməti löhvəciyi var. Ona görə sürücülər burada diqqətli olmalıdırlar. Yaxına gəldikdə bu işarələri görməlidirlər. Gəlin yolun o tərəfinə keçək. Biz Ağanəmətəlla küçəsinin əks tərəfindəyik və nə görürük? Burada yol svetoforla nizamlanır və bundan başqa yol ver işarəsi var. Aşağıda isə məcburi hərəkət istiqaməti nişanlarından düzünə və sağa getməyə icazə verilir. İndi isə biz Fətəli xan Xoşki küçəsindəyik, hansı ki istiqamət Gəncliyə gedir. Biz nə görürük? Burada yol ver işarəsi var, onun üzərində məcburi hərəkət istiqaməti nişanlarından düzünə və sağa getməyə icazəsi var. Və burada svetofor durubdur, ancaq buradakı taksilər düzgün durmuyordu. Çünki yol ayrıcına 5 metr qalmış, heç bir nəqliyyat vasitəsi başqa maşınlara mani olmamalıdır. İndi biz bunu reallıqda göstərəcəyik, bu yol ayrıcının keçilməsini reallıqda görəcəksiniz. Biz Ağanəmətəlla küçəsi ilə Nərmanov metrosundan Gənclik istiqamətində hərəkətə gedirik. Svetoforda qırmızı ışıq yanır. Deməli, gördüyünüz kimi buradan üstünün nişanları köşkün dalında dayanıb görünmür, amma onlar var. Bayaq sizə göstərdik, diqqətli olmaq lazımdır. İndi açılacaq birazdan o işarələr. Yəni, söhbət nədən gedir? 75-ci maddə qaydalarının 4-cü bəndi deyir ki, əgər svetofor işləmirsə, onda yol ayrıcı nizamlanmayan hesab olunur və o adı elə olsa da üstünün nişanları ilə tənzim olunur. Amma indi svetofor işləyir. Bu deməkdir ki, üstünün nişanları hətta onların aşağısındakı löhvəcik də qüvvəsini itirmişdir. Ona görə də 76-cı maddə deyir ki, biz sola dönəndə qarşıdan düzünə Nərmanova gedənləri buraxmalıyıq bax bu avtomobilləri və qarşıdan sağa dönənləri, Gəncliyə gedənləri buraxmalıyıq. Dalda avtobus bu qaydaları bilmədiyinə görə siqnal verir. Hamını buraxırıq. Qırmızı yansa da bizim ixtiyarımız var ki, bu yol ayrıcını boşaldaq. İndi biz yenə də Ağanəmətəlla küçəsindəyik. Amma indi istiqamətimiz Nərmanov metrosuna tərəfdir və həmin yol ayrıcına biz qarşı tərəfdən yaxınlaşırıq. Gəlin əvvəlcədən söhbət eləyək, kimindir yol? Biz bildiyimiz kimi qarşıdan gələn yolda svetofor işləyir. Yəni bu dəqiqə orada svetoforun yanında olan yol ver nişanı qüvvədə deyil, ancaq orada məcburi hərəkət istiqaməti olan düzünə hərəkət və ya sağa icazə verilir hərəkət nişanı, düzə və sağına hərəkət nişanı qüvvədədir. Bax, yaxınlaşırıq, yaxınlaşırıq, qırmızı yanır və bu nə deməkdir? Svetofor işləyirsə, üstünlük nişanları deməli qüvvədə deyil, yəni bu yol ver nişanı qüvvədə deyil. Və qarşıdan bizə tərəf dönənlər, yəni qarşıdan sola dönənlər, biz düz gedəni və biz sağa dönəni buraxmalıdırlar. Bu qanunlarda belədir, indi praktikada baxın. Onlar bizi buraxmalıdırlar, onlar bizi buraxmalıdırlar. Bu böyüyün hüququdur, avtobus keçir qabağımızdan buraxmaz. Bax, görürsünüz, yol bizimdir. Signal da verir. Niyə görə? Çətinliklə qaydalara bilməyənlərə siqnalın köməyi ilə izah elədik ki, yol bizimdir. İş arasındadır ki, siqnal vermək olmaz. Amma qaydalar deyir ki, əgər yol hərəkəti hadisəsini qarşısına almaq istəyirsənsə, siqnal vermək olar. Yəni, sürücülər diqqətli olmalıdırlar və biz danışdığımızdan nəticə çıxartmalıdırlar. Bir halda ki, bu küçədəyik, biraz da piyadaların piyada keçidlərindən yol ayrıcında keçmə qaydalarına baxaq və sürücülərin onlarla necə rəftar etməsindən danışaq. Bax, burada əgər piyada svetoforu yoxsa, piyadalar əsas svetoforu əsas götürməlidirlər. Yəni, maşınlara yaşıl yanırsa, piyada yanmalıdır və yolu keçməməlidir. Maşınlara qırmızı yanırsa, piyada yolu keçməlidir. Bəzi sürücülərin diqqət vermədiyi incəliklərdən biri odur ki, biz sürücülərə biz tərəfdən, Ağanəmətəlla tərəfdən qırmızı yananda biz yolu keçdikdə qarşıdan Fətəli xan Xoşki küçəsindən bizə tərəf dönən avtomobillər bizə yol verməlidirlər. Yəni, sağa və ya sola dönən avtomobil yolu keçən, o döndüyü yerdə yolu keçən piyadanı buraxmalıdır. İndi baxaq görə necədir reallıqda.
üçün biz daha bir dırnaq içində problemli, əslində isə qaydaları yaxşı bilənlər üçün heç bir problemi olmayan bir yol ayrıcının keçirmə qaydalarına baxdıq. Sizinlə qəza əleyhinə kursları məşqçisi Aqil Rəhimov idi. Və siz məndən əlaqə saxlamaq istəsəniz, aşağıdakı resursa müraciət edə bilərsiniz.